O ki, Əmir Əl-Muminin Kumeyl duasındakı Allaha deyir, bu bir yaxşı qulağa səslənsin deyə deyil bu sözlər. Ki, ilahi, tutaq ki, mən cəhənnəm əzabına dözdüm, biz səndən ayrılığa necə dözərəm? Bu, Əmir Əl-Mumininin ruhunun halıdır, Əli danışır. Bunu mən desəm, bu adı bir söz olar. İddia eləsəm, yalan iddia olar. Amma Əmir Əl-Mumini bunu yaşayır. Əli əleyhissalam Allaha o qədər tanıyıb ki, ruhunda Allaha o qədər ehtiyac duyur ki, deyir, ilahi, mənim üçün cəhənnəm əzabı deyil, məsələn, mən səndən ayrılığa dözə bilmərəm. O ki, Allah bak, ayədə ki deyir, məni unutdu deyə özünü unutdurdum. Əmir Əl-Muminin ondan danışır. Əmir Əl-Muminin demək istəyir ki, mən səni unutmamışam. Səni unutmadığıma görə özümü də unutmamışam. Səni o qədər yaxşı tanıyıram ki, cəhənnəm deyil mənim üçün mövzu. Mənim üçün mövzu budur ki, səndən ayrılığa dözmək olar görəsən ümumiyyətlə.